İyulun 29-da Bakı Apellyasiya Məhkəməsi AXCP üzvü Asif Yusifli barədə həbs qərarını qüvvədə saxlayıb. Prosesdə Asif Yusiflinin özü də iştirak edib. Bildirib ki, orduya dəstək yürüyüşünə qatılmaqla heç bir qanunsuz hərəkət etməyib. O bir daha bildirdi ki, o bu sadəcə Qarabağ azadlığı mitingdə iştirak edib, o siyasi şüarlar yalnız Qarabağ azadlıq, şəhidlər ölməz şüarları səsləndirib və Milli Məclisdə yalnız Milli Məclis aşağısında dayanacaq tərəfdə dayanıb. Heç bir prosesi iştirak etmiyor. Hatta acilə başlamamışdan qabaq o evə gəlmişdi. Lakin buna baxmayaraq o özünün həbs olunub. Barəsində 3 həbs qətimcə tədbiri seçilib. Bizim tələbimiz xalqın tələbidir. Burada əskərlərimizə, zabitlərimizə dəstək məqsədi ilə gəlmişik. Burada heç bir siyasi ya başqa bir tələb yoxdur. Asif Yusifli yürüyüşdə təxribat törətməkdə suçlanır. Ona qarşı Cinayət Məcəlləsinin özgə əmlakını qəsdən məhv etmə, ictimai asayişi pozma və hakimiyyət nümayəndəsinə müqavimət göstərmə maddələri ilə ittiham irəli sürülüb. Özü bu ittihamları rədd edir. İyulun 14-dən 15-nə keçən gecə Bakıda orduya dəstək yürüyüşünə minlərlə insan qatılıb. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə açıqlamasında 7 polis əməkdaşına xəsarət yetirildiyi, 13 xidməti avtomobilə ciddi ziyan vurulduğunu, 2 xidməti avtomobilin aşırılaraq yararsız hala salındığını bildirib. Həbs olunan şəxslərin sayı barədə rəsmi məlumat yoxdur. AXCP sədri Əli Kərimli bu həbsləri partiyaya qarşı repressiya adlandırıb.